Değerli dostlar, uzun bir seferden sonra Belçika'dan avtomobillerimiz geldi çattı. İndi gedirəm avtomobillerin olduğu dayandığı yere. Uşaqlar da yorgundurlar. Bugün həm deməli Honda Insight'la sedimiz geldi. Onları da mən sizə göstereceğim. Artıq sürücüləri otelə yerləşdirmişəm. Bir də ki dostlarımız, Belçika'dan olan dostlarımız. Onlar da təbii ki gəliblər. Buranı göstərir. Xəritə. Hafif sağa. Haradadır görürsən burada. Aha da. Bəh bəh. Neçə gündür gözümüzün kökü saralmışdı bunu gözləyə gözləyə. Elə bizim uşaqlar da eynicə gəliblər. Yo yo şey gel. Başqa uşaqlar. Buyurun. Bu da avtomat karobka. Avtomat koyuram. Bugün avtomat maşın paylaşmışam. İzləyici yazıb ki, kaş mexanik olardı. Mexanika paylaşıram, yazırsınız avtomat. Avtomat 1.6 dizel. 1.6'dır, 1.4'dür. 1.6. Da bunlarda bu xəstəlik olmur, hə? Təzə kuzalarda burada çürümə. Olur, bunlarda da olur, elə mi? Bu təmizdir. Opşasını göstərim. İsti-isti, baş şehli-şehli, buna deyirlər. Haqqadan alım. Avropadan gələn yarpaq da buradadır. Bu yarpaq başqa yarpaqdır. Kraskarasına dəyib? Heç bir yerinə. Heç bak dostlar, keçən dəfə bundan, bu maşından vardı məndə, 2 günə satıldı. Ona görə tez tərpənim, bax sonra demək ki satıldı. Çəkik, çək, termit qatı. Baxın, 1 qram salyer qaxıntısı yoxdur, tərtəmizdir, tərtəmiz. Baxın. Varta. Şey kimi maşın. Seyran. Üzərində 235 min təqribən orijinal probektir. Aha. Faralarını sökək. Maraqlanan dostlar 070-202-81-93 WhatsApp-ımızla əlaqə saxlaya bilərlər 070-202-81-93.